İranın hərbi təlimləri ilə güc nümayişi göstərərək Bakı və Ankaranı qorxutmaq istəyi mümkün deyil. Bunu oxu 24. açıqlamasında Türkiyənin Azərbaycandakı keçmiş hərbi addaşəsi ordunun ehtiyatda olan generalı Yücel Karavuz deyib. O bildirib ki, İran unutmasın ki, Azərbaycana gələcək ən cüzi bir zərər Türkiyəyə edilmiş sayılır. İranın Azərbaycan və Türkiyə ilə sərhəddə güc nümayişi onların fərqli diplomatiya yürütdükləri deməkdir. İranın bu fəaliyyəti nə onun keçmiş günahlarını təmizləyər, nə də Türkiyə və Azərbaycanı qorxudur. Təəssüf ki, 1988-ci ildən 1992-ci ilə qədər müharibə müddətində, müharibədən sonra 28 il, 28 ildən sonra da 44 günlük müharibə ilə zəfərdən sonra Ötən zaman kəsiyində də İran nə ağıldan yana, nə hüquqdan yana, nə əxlaqdan yana münasibəti ortaya qoymadı və yanlış tərəfi seçdi. Türkiyə sülh, sabitlik, inteqrasiya, dünya əhəmiyyətli iri layihələrə töhfə vermək üçün zəngiləndə olarkən İran da getdi. Ermənistanda Qərbi Zəngəzurda, yəni Qafanın boş bir binada konsulluq açdılar. Tehranın bu addımı Azərbaycana qarşı təhdidvari açıqlamaları, xüsusilə də xalqın həssas məsələlərindən biri olan din, məzhəb kimi amillərdən istifadə etməyə çalışmaları boş bir cəhddir. Çünki Azərbaycan dövləti xalqı İranın bu cür iğlənci oyunlarını çoxdan geridə qoyub. İranın bu əddilikləri nə İslam'a, nə Şiəyə, nə də xoş niyyətli bir qonşuya yaraşmayan davranışdır. Türkiyə və Azərbaycanın İranın ərazi bütövlüyü ilə bağlı bir narahatlığı yoxdur. Biz Türkiyə və Azərbaycanın ərazi bütövlüyünü müdafiə edərkən, suverenliyini düşünərkən, yeni sül statusu ilə sabitliyin yolunda öncə bunun bölgə dövlətlərinə xeyrini və Hər bir ölkənin sabitliyində pay sahib olması, istiqamətində çalışaraq İranın bu anlaşılmaz reaksiyaları, müharibə zamanı olan reaksiyası və müharibədən sonrakı hərəkətləri ağla gəlməyəcək, xəyal edilməyəcək bir məsələdir. İran bir də bu etkilərin arxasında dayanacaq gücə sahib deyil. Çünki İran indi 3-4 cəbhədə, Yəmən, Suriya, İraqda fəaliyyət göstərir. Eyni zamanda daxili təhlükəsizlik məsələsi böyük təhlükə qarşısındadır və meydana çıxan hadisələrin qarşısını alma qabiliyyətinə də sahib deyillər. İranın bu etdikləri səyf addımdır. Biz İranın son dəfə ağlını başına yığmağı, yanlış qərarlar qəbul etməməyi, həqiqi dostunun kim olduğunu bir daha düşünməyi, beynəlxalq hüququn normalarından çanara çıxmamağı tövsiyə edirik. Əgər Tehran Türkiyə və Azərbaycana qarşı bu cür neqativ, hədə-qorxu davranışlarını bir də praktiki olaraq həyata keçirmə mehniyyətinə düşərsə, mən İranın elə bir addım atacağını ehtimal etmirəm. Bu sadəcə güc nümayiş edir. Qarşılığında lazımı cavabı da alır. Çünki şöbəyənaməsi ilə Türkiyə ilə Azərbaycan arasında müttəfiqlik daha üst səviyyəyə çatdı. Azərbaycana gələcək ən cüzi bir zərər artıq Türkiyəyə edilmiş sayılır. İran hesabını buna görə götür-qoy etsin, addımını buna görə atsın. İslamdan, Şiəlilikdən danışan İran niyə 28 illik işğal zamanı İslamı, müsəlmanları, Şiəliyi, dini abidələrini təqdir edən, içərisində heyvan saxlayan, onları dağıdıb uçuran, 1 milyona yaxın müsəlmanı qaçqınçılıqla ya yaşamağa məcbur qoyan və Xocalda müsəlmanlara soyqırım törədən Ermənistana o illər boyunca hər hansı bir reaksiya vermədi. Ona görə də İran Azərbaycan sərhəddinin təxminən 130-140 kilometri Ermənlər tərəfindən işğal edilərkən səsini çıxarmayan rəsmi Tehranın bu gün boşbağazlıq etməsi əhəmiyyətsiz bir fəaliyyətdir. O səbəbdən də deyirik ki, İran ağlını başını al, doğrunu aşkar et, haqlıdan hüquqdan yana davranışına yenidən göz gəzdir.